8 fevraldan etibarən yeni qaydalarla işləyəcəyi barədə planlarını açıqladıqdan sonra dünyada WhatsApp istifadəçilərinin bu tətbiqdən imtina etmə halları nəzərə çarpacaq dərəcədə artıb və WhatsApp-dan imtina etmə kampaniyalarının keçirilməsinə səbəb olub. Bu bütün dünyada, eləcə də Azərbaycanda WhatsApp-ın nə qədər təhlükəsiz olması istifadəçilərin hansı məlumatlarını paylaşıb-paylaşmayacağı barədə suallar yaradıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın mətbuat xidməti açıqlamasında WhatsApp-dan istifadədən imtina etdiyini bildirib. Tesla və SpaceX şirkətlərinin qurucusu Elon Musk da Signal tətbiqindən istifadə etməyə çağırış edib. IT mütəxəssisi İmran Əliyev deyir ki, bundan əvvəl də WhatsApp telefon nömrənizi WhatsApp-dan nə qədər və nə dərəcədə istifadə etdiyiniz cihazınız və əməliyyat sisteminiz, həmçinin batareyanın sağlamlığı, tətbiqin versiyası barədə məlumatları bilirdi. Lakin bundan sonra bu məlumatları Facebookla da bölüşəcək. Bu məlumatlar həmçinin də transaksiyalardır, yəni WhatsApp üzərindən edilən alış-verişlər bəzi ölkələrdə bu mövcuddur. Transaksiyalardır. Bu məlumatla yanaşı istifadəçilərin kiminlə yazışması, haqqında məlumat, istifadəçinin hansı qrupda olduğu haqqında məlumat. Ancaq qeyd etmək istəyirdim ki, bu məlumatların içində sizin yazışmalarınız, foto və videolarınız olmayacaqdır. Çünki WhatsApp öz təhlükəsizlik siyasətində bu yazışmalarla bağlı qeyd edib ki, sizin yazışmalarınız end-to-end olaraq enkript olunur. İmran Əliyev sosial şəbəkə hesablarını daha təhlükəsiz etməyin yollarından da danışıb. O bildirib ki, istifadəçilər daha uzun və güvənli şifrələrdən istifadə etməlidir. Şifrələr əsasən simvollardan və rəqəmlərdən ibarət olmalıdır. Onunla yanaşı öz hesablarında 2 addımlı doğrulama sistemini tətbiq etsinlər. Hansı ki, bugünləri WhatsApp-da da mövcuddur. Həmçinin də şübhəli saytlara girməsinlər, şübhəli tanımadıqları yerlərdə, tanımadığı cihazlarda öz hesablarını açmasınlar. Bu, ümumiyyətcə, ümumilikdə bunların hamısı rəqəmsal gigiyena qaydaları adlanır və bu rəqəmsal gigiyena qaydalarından istifadə edərək öz təməl təhlükəsizliklərini qoruya bilərlər. WhatsApp yanvarın 15-də özünün rəsmi saytında açıqlama yayıb ki, bu tətbiq istifadəçiləri nə fərdi yazışmalarını görə bilir, nə də danışıqlarını eşidə bilir. Məlumatda qeyd olunub ki, WhatsApp şifrələmə üsulundan istifadə edir, istifadəçinin olduğu yer barədə paylaşdığı məlumatı görə bilmir. Mesaj göndərənlərin və ya zəng edənlərə aid məlumatı yaddaşda saxlamır. İstifadəçinin kontaktlarını Facebookla paylaşmır, WhatsApp daxilində yaradılmış qrupların məxfiliyini pozmur. Şirkət bildirib ki, istifadəçilərin hesabları 8 fevral tarixindən sonra silinməyəcək.